pullara yaxınlaşıbdır və gələcəkdə daha da artacaq, çünki birgə həyata keçirəcəyimiz projələr bunu təmin edəcək, xüsusilə enerji sahəsində. Azərbaycandan Türkiyə təbii qazın ixracı artmaqdadır, ildən ilə artır və bugün biz razılığa gəldik ki, bundan sonra da artacaq. Bununla paralel olaraq Türkiyə üzərindən Avropa ölkələrinə Azərbaycan qaz ixracı artmaqdadır. Buna da böyük tələbat var. Və enerji sahəsində bizim işimiz təbii qaz açılır. Bugün biz sizinlə həm görülmüş işlərə yekun vurduq, eyni zamanda növbəti illərdə görüləcək işlər haqqında geniş fikir mübadiləsi apardıq. Həm təkbətək görüş zamanı, həm heyətlərin iştirakı ilə apardığımız danışıqlar bir daha bizim ortaq niyyətimizi ifadə edir. Yəni, bütün əldə edilmiş uğurların təməlində Türkiyə və Azərbaycan arasında olan qardaşlıq əlaqələri dayanır. İki gündən sonra biz Şuşa bəyannaməsinin ikinci il dönümünü qeyd edəcəyik. Şuşa bəyannaməsi tarixi anlaşmadır. Bu anlaşma nəticəsində Türkiyə və Azərbaycan rəsmən müttəfiqlər oldu. Əslində, faktiki olaraq biz uzun illər müttəfiqlər kimi fəaliyyət göstərirdik, ancaq Şuşa bəyannaməsi bunu rəsmi sənədə çevrildi və bu sənədin Şuşada imzalanması təbii ki, rəmzi xarakter daşıyır. Çünki Şuşa Qarabağın tacıdır və Şuşanın işğaldan azad olunması ikinci Qarabağ müharibəsinə son nöqtəsini qoymuşdur. Fürsətdən istifadə edərək Azərbaycan xalqı adından sizə və qardaş Türkiyəyə ikinci Qarabağ savaşı dönəmində bizə göstərdiyiniz qardaşlıq dəstəyinə görə, mənəvi və siyasi dəstəyə görə bir daha təşəkkürümü bildirmək istəyirəm. Bugün müzakirə olunan məsələlər arasında təbii ki, gələcək bizim işbirliyi proqramımızdır. Bütün sahələrdə konkret proqramlar əsasında işlər gedir. İlk növbədə xarici siyasət sahəsində bundan sonra da Türkiyə və Azərbaycan vahid mövqedən çıxış edəcək. Bizim xarici siyasətlə əlaqədar apardığımız birgə fəaliyyət bölgə üçün də çox böyük önəm daşıyır və o cümlədən bölgənin gəlişləşməsi, inkişafı, sabitliyi və güvənliyi nöqteyi nəzərdən Türkiyə-Azərbaycan birliyi faktoru çox önəmlidir. Bugün eyni zamanda müdafiə sahəsində və müdafiə sənayesi sahəsində gələcək planlar haqqında danışdıq. Məmnuniyyətlə qeyd olundu ki, bu il 16 birgə hərbi tədbiqat keçiriləcəkdir. Onlardan 6-sı artıq keçirilmişdir. Mən 2-ci Qarabağ müharibəsindən sonra demişdim ki, Azərbaycan ordusu Türkiyə modeli əsasında bundan sonra inkişaf edəcək və biz bunu indi əyani şəkildə görürük. Və bu dəstəyə görə də sizə özəlliklə təşəkkürümü bildirmək istəyirəm. Bugünkü dünyada güc faktoru ön plana çıxır. Əfsuslar olsun ki, uluslararası hüquq çalışmır. Biz bunu 30 illik işğal dönəmində görmüşdük və aparılan müzakirələr, danışıqlar heç bir nəticəyə gətirib çıxarmadı və nəticəyə gətirib çıxaran bizim gücümüz oldu. Ona görə bundan sonra da birgə fəaliyyət istiqamətində aparılacaq işlər bizim gücümüzü daha da artacaq həm bölgədə, həm dünyada. Məmnunluq hissi ilə qeyd elədik ki, ticarət dövriyyəsi sürətlə artır
və artıq 6 milyard dollara yaxınlaşıbdır və gələcəkdə daha da artacaq, çünki birgə həyata keçirəcəyimiz projələr bunu təmin edəcək, xüsusilə enerji sahəsində. Azərbaycandan Türkiyə təbii qazın ixracı artmaqdadır, ildən ilə artır və bugün biz razılığa gəldik ki, bundan sonra da artacaq. Bununla paralel olaraq Türkiyə üzərindən Avropa ölkələrinə Azərbaycan qaz ixracı artmaqdadır. Buna da böyük tələbat var. Və enerji sahəsində bizim işimiz təbii qaz məsələsi ilə məhdudlaşmır. Biz bugün yenilənən, yəni bərpa olunan enerji növləri üzrə əməkdaşlıq haqqında fikir mübadiləsi apardıq. Və bugün həm qaz, həm neft məhsulları, neft-kimya məhsulları, elektrik enerjisi məsələlərində biz fəal əməkdaşlıq edirik. Təbii ki, hər dəfə görüşəndə biz nəqliyyat məsələlərini də geniş müzakirə edirik. İndiki geosiyasi şəraitdə orta koridorun önəmi daha da artır. Azərbaycan üzərindən, yəni Xəzər dənizi üzərindən gedən yüklərin həcmi ildən ilə artmaqdadır və daha da artacaq. Ona görə biz Azərbaycanda öz nəqliyyat və logistika imkanlarımızı genişləndiririk. Bakı dəniz limanının imkanlarını 25 milyon tona genişləndiririk. Dəmir yolu, gəmi qayırma zavodu və digər nəqliyyat infrastrukturu ən müasir səviyyə gətirib çıxarılır. Biz eyni zamanda Zəngəzur koridorunun tezliklə açılması haqqında fikir mübadiləsi apardıq. Bu məsələni müzakirə etdik. Zəngəzur dəhlizinin açılması qaçılmazdır. Nə qədər tez olsa o qədər yaxşıdır. Hər halda biz bu istiqamətdə öz səylərimizi artıracağıq və bu koridorun açılması bütün ölkələr üçün yeni imkanlar açacaq və bölgədə iş birliyi məsələlərinə də müsbət təsir göstərəcəkdir. Müzakirə olunan məsələlərdən biri də təhsillə bağlıdır, yəni eğitim sahəsi ilə bağlıdır. Türkiyə-Azərbaycan Birgə Universitetinin yaradılması istiqamətində danışıqlar indi son mərhələdədir. Biz çox ümid edirik ki, yaxın gələcəkdə, yaxın aylarda bu məsələdə öz həllini tapacaq və bizim qardaşlıq münasibətlərimizə daha bir tövhə veriləcəkdir. Bir sözlə, bütün bu qeyd etdiyim və digər məsələlər, çünki gündəliyimiz kifayət qədər genişdir, məsələlərlə bağlı fikir birliyi var, vəhdət mövqe var, belə də olmalıdır. Türkiyə-Azərbaycan birliyi xalqlarımız üçün önəmlidir, bölgə üçün, Türk dünyası üçün önəmlidir. Əminəm ki, gələcək illərdə bu birlik daha da güclənəcək və bizi yeni uğurlar, yeni qələbələr gözləyir. Bir daha, əziz qardaşım, gəldiyinizə görə təşəkkür edirəm və vətəninizə xoş gəlmişsiniz. Xoş. Sayın Cumhurbaşkanı, aziz qardaşım, öncəliklə dəyərli basın mənsubları ilə bir arada Cumhurbaşkanlığı ikinci döneminde yaşadığımız seçimde %86 gibi bir katılımla gerçekleşen bu seçim dünyada müstesna diyebileceğimiz bir seçim olmuştur. Ve bu seçimden de milletimin teveccühüyle galip çıkmak ve tekrar ilk ziyaretimizi Kuzey Kıbrıs'a ve aynı gün Bakü'ye gelmek suretiyle burada gerçekleştirmek bizleri ayrıca mutlu etmiştir, memnun etmiştir ve kendi evimizdeyiz ve burada da şimdi basın toplantımızı gerçekleştiriyoruz. Kardeşim zaten bugünkü
kabine toplantısında, Bakanlar Kurulu'nun karşılıklı yaptığı toplantıları gayet güzel bir şekilde özetledi. Ve bu özetleme ile birlikte de hangi alanlarda neler yaptık, neler yapıyoruz, gerek ikili baş başa yaptığımız görüşmeyi etraflıca ele aldık, onu özetledi ve ikili yaptığımız görüşmeden sonra da heyetler arası görüşmenin de özetini gayet güzel bir şekilde sundular. Türkiye-Azerbaycan iki kardeş ülke ve tabii iki devlet tek millet anlayışıyla bugüne kadar yürüdük. Bugüne kadar yürüdüğümüz bu yolda bundan sonra da kararlı bir şekilde yolumuza devam edeceğiz. Tabii burada bir tezimiz var. O da şudur, özellikle bizim törenimize İlham kardeşimin refikalarıyla birlikte bu törende bulunmuş olmaları dünyaya bir mesajdır, ülkemize bir mesajdır. Bundan dolayı da aynı şekilde ben de refikamla birlikte bu ziyareti gerçekleştirmiş bulunuyorum. Ve bu ziyaretler aramızdaki duyguların ne denli ileri gittiğinin en güzel ifadesidir. Bunları sadece bugün de mi yaptık? Hayır. Biz sürekli olarak zaten başbakanlığımızdan bu yana, cumhurbaşkanlığını devraldığımızdan bu yana bunu sürekli olarak hep yaşadık, yaşıyoruz ve Rabbim ömür verdikçe de yaşamaya inşallah devam edeceğiz. Tabii aziz kardeşim İlham Aliyev'e ve Azerbaycanlı kardeşlerimize gösterdikleri bu misafirperverlik sebebiyle de şahsım, heyetim adına çok çok teşekkür ediyorum. Özellikle şu anda atacağımız adımlardan bir tanesi Türkiye Azerbaycan Üniversitesi çalışmasıdır. Ve bu konuyla ilgili olarak da gerek YÖK Başkanımız muhatabıyla çalışmalarını bugün de gözden geçirdiler. Ve yasal bir düzenlemenin gereğinden Sayın İlham kardeşim ifade ettiler. Bunu da bir an önce gerçekleştirip bu adımı attığımız anda inşallah Türkiye-Azerbaycan arasında böyle bir üniversiteyi kurmanın artık geciktiğini aynen yaşadık. Artık bunu başaracağız ve böylece Azeri gençlerimiz Türkiye'ye rahatlıkla gelebilecekleri gibi Türk gençleri de aynı şekilde Azerbaycan'daki üniversitede okuma şansını elde edecekler. Tabii bunun yanında en önemli adımlardan bir tanesi malum enerji. Enerji alanında da gerek TANAP gerek TAP bu konuyla ilgili olarak yıllardır yapılan bir çalışma var. Bu çalışmanın detaylarını da bakan arkadaşlarımız aralarında ayrıca görüştüler. Ve bu konuda bundan sonraki süreçte daha neler yapabiliriz? Bunun çalışmaları yapıldı ve enerji noktasındaki adımda Avrupa özellikle Türkiye üzerinden alacakları bu gaz konusunda da çok telaşlılar ve bunun için devamlı ricada bulunmaktalar ve bu konuyla ilgili olarak da biz üzerimize düşeni yapıyoruz ve bundan sonra da yapmaya inşallah devam edeceğiz. Tabii bütün bunların yanında savunma sanayinde atılacak adımlar büyük önem arz ediyor. Ve savunma sanayinde atacağımız adımlarla birlikte işin savunma sanayi bölümünün yanında bir de eğitimi konusunda da üzerimize düşen görevler var. Bu görevleri bugüne kadar nasıl yaptıysak
Bundan sonra da yine aynı şekilde yapmaya devam edeceğiz. Ve çok çok önemli alanlardan bir tanesi de özellikle şu anda özel sektörümüzün burada attığı adımlardan tarım hayvancılık bu alanlarda müşterek bir çalışmayı başarıyla yürütüyor bizim firmalarımızda. Bunun yanında yine aynı şekilde ulaşımda, ulaştırmada şu anda Türk müteahhit firmaları gerçekten Azerbaycan'da başarılı altyapı, üst yapı çalışmalarını gerçekleştiriyorlar. Bu bizi ayrıca mutlu ediyor. Tabii Şuşa bildirgesinde olduğu gibi oradan da o beyannamenin içeriğinde neler varsa bu beyannamenin içeriğini de inşallah bundan sonraki süreçte başarılı bir şekilde gerçekleştirmeye, devam ettirmeye olan inancımız tamdır. Bunda da taviz yok. Tabii en çok üzerinde durduğumuz ve bizim de hassasiyetimizi içeren Zengezur olayı, bu Zengezur konusunu inşallah süratle halletmemiz halinde de tabii bu bize iki önemli adımı kazandıracak. Gerek karayolu noktasında, gerek demiryolu noktasında atılacak adımla buradan Iğdır, Nahçıvan buralara gidiş konusunda Türkiye'nin Nahçıvan'la olan bağlantıları çok daha güçlü bir hale inşallah gelecek. Bu da bizim tabii ayrıca bir bu bağlantıların olması Türkiye-Azerbaycan arasındaki bu ilişkilerin güçlenmesine vesile olacaktır. Zira yol medeniyettir. Eğer yolunuz varsa medenisiniz. Yolunuz varsa medeniyeti yakalamışsınız. Eğer yol yoksa hiçbir şey yok. Ve şu anda Azerbaycan'ın da özellikle bu savaşlardan sonra hassasiyetle üzerinde durduğu en önemli konu altyapı noktasında yollardır. Ve bunlarla birlikte özellikle de şu anda bundan önceki gelişimde de gördüm. Yani bütün tüneller, viyadükler bunlar Azerbaycan'ın nedenli bu savaştan sonra gerek bir gerekse iki bu Karabağ savaşlarından sonra nasıl geliştiğini, nasıl gelişmekte olduğunu en güzel şekilde ortaya koyuyor. Ve tabii biz bunları bizzat gördükçe de iftihar ediyoruz. 20 sene önceki Bakü'yü düşünüyorum ve şu anda da Karabağ'ı düşünüyorum. Ve bütün bunlarla süratle 30 yıldır bu Minsk üçlüsü nasıl buraları oyaladı, bunu da görmenin talihsizliğini yaşıyoruz. Çok oyaladılar. Adım attırmadılar. Ve işte kendi göbeğinizi kendiniz keserseniz adımı atarsınız. Ve bunu başardılar. Sağ olsun İlham kardeşim. Milletçe bunu başardı. Ve şimdi de bu yere gelindi. Bütün mesele demek ki kararlı olduğunuz zaman, inançlı olduğunuz zaman neticeyi alırsınız. Ve Azerbaycan da bu neticeyi aldı. Şimdi tabii önümüzde atılacak bazı adımlar var. İnşallah bu adımları da başarıyla attıkça Azerbaycan şu andaki mevcut nüfusuyla da daha da tabii ileri gidecek. Benim biliyorsunuz nüfusteki planım, programım en az 3 diyordum. Ama Azerbaycan'da bu en az 5 olması lazım. Öyle mi kardeşim? Çalışacağız. En az 5 olması lazım. Şu anda 12 mi nüfus?
11'e çatmıyor böyle. Öyle mi? Onun üstündedir. İnşallah çatacak. Çatacak inşallah. Yakın zamanda. Yani bunu başarmak lazım. Bunu başardığımız anda da Azerbaycan çok daha evelallah güçlü olacak. Çünkü nüfus dediğimiz zaman o ülkenin gücüdür. O ülkenin geleceğe yönelik paradigmalarını o değiştirir. Ve bu inançla birlikte Türkiye-Azerbaycan kardeşliği inşallah iki devlet tek millet anlayışıyla geleceğe yürüyeceğiz. Ve aramızdaki tercihli ticaret anlaşmasından tutunuz, diğer bütün alanlarda atacağımız adımlarla da inşallah Türkiye-Azerbaycan kardeşliğini çok farklı yerlere taşıyacağız. Çok teşekkür ediyorum. Çok sağ olun. Metbuata beyanat başa çattı. Teşekkürler.